Tanışını qətlə yetirməkdə təqsirləndirilən Sumqayıt şəhər sakini Elnur Əsədullayevin məhkəməsi başa çatıb. Əsədullayev əlini qana ünvanına deyilən sözə görə batırıb. Tanışı Elnura ortaq tanışları olan Kamal Əliyevin onun arxasınca danışdığını bildirib və bundan sonra baş verənlər sonda qətillə bitib. Ötən ilin iyul ayının 17-sində baş verən hadisənin məhkəmə istintaqı başa çatıb. İstintaq çəkilişini təqdim edirik. Yəni belə olmuşdu, yəni bizim ortaq bir tanışımız var, ondan biri olan. Gəldik bir dəfə, yəni dedi Kamal sənə danışır, danışır. Getdim, yəni danışdım özündən bir dəfə danışmamışam. Bir neçə dəfə təzədən təkrarlandıqdan sonra. Atanızla nə danışırdı? Yəni söz-söz də yəni. Sonuncu belə eşitdiyi sözdən sonra Elnur Əsədullayev 27 yaşlı Kamal Əliyevlə söhbətə əli bıçaqla gedib. Belə ki, nəzarət kameralarından bəlli olur ki, Elnur Əsədullayev 2020-ci il 17 iyul tarixdə Sumqayıt şəhəri 9-cu mikrorayon ərazisində olan dükana Ramin adlı tanışının ağ rəngli Nissanı ilə gəlir. Elnur Əsədullayev mağazaya daxil olur. İkinci mərtəbədən bıçaq alır və birə enir. Daha sonra Ramin və Elnur maşına əyləşib ərazidən uzaqlaşırlar. Həmin ağ maşın Sumqayıt şəhəri 42-ci məhəllədəki yataqxananın qarşısında dayanır. Avtomobildən düşən Elnur Əsədullayev Kamal Əliyevin yaşadığı yataqxanaya daxil olur. Keçin içəri, ağa gəlin, keçin içəri. Keçin içəri, keçin içəri, keçin içəri. Keçin içəri. Qapı açıldı mı? Bəli, açıldı. Uzanmışdı, durdu əlinə bura. Aha. Salam verdi, əlini uzatdı. Buna, bəs buna söz söylədi, deyəndə. Belə dayanmışdı da üzvü. Son manqalan kimi sağız qapının zilindən sonra elə qolut altından da. Birinci əli kəhli. Bu qalda göstərdiniz. Hə, göstərirdi. Yəni, tutdu. Sonra nə bilim, təzdən yıxılandan sonra. Ondan sonra nətər oldu, nətər olmuş olmuşlar. Heç sən bilmirəm, yəni özüm də bilmirəm. Təxmini əməliyyat sonunda 3-4 dəyəndə uçuram. Məsələ bir 15 saniyə yazadım. 15 saniyə. Kamal Əliyev ürək nahiyəsindən aldığı xəsarətdən sonra hadisə yerində dünyasını dəyişib. Elnur Əsədullayev isə bıçaqla birgə polisə gələrək təslim olub. Cinayət Məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə təqsirləndirilən Elnur Əsədullayevin məhkəmə istintaqı Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əfqan Hacıyevin sədirliyi ilə keçirilib. Məhkəmənin hökmünə əsasən Elnur Əsədullayev 10 il 6 ay müddətinə azadlıqdan məhrum edilib.